Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz, dəyərli müştərilərimiz, xoş gördük sizləri. Masazır qəsəbəsinin Qurtuluş Yaşayış Kompleksinə sizləri salamlayırıq. Qurtuluş Yaşayış Kompleksi bilirsiniz ki, geniş izaha ehtiyac yoxdur. Nə lazımsa var. Hətta belə deyək də, Masazırın özündə olmayan burada var. Məktəblər, bağçaları, bir sözlə nə lazımsa hamısı var. Düşdün aşağı, əldə elədin, qalxdın evə. 6 mərtəbəli binanın 6-cı mərtəbəsindədir, 3 otaqlı. 85 kvadrat metrdə təqribən müqavilə əsasında kvadratı var, dəyərli izləyicilərimiz. Qiymət də çox əladır, az səbirli olun deyək. Demək girişdir, dəyərli izləyicilərimiz. Qəşəng sağda, solda dolab var, böyük. Soyuducu da buradadır, istəsəz mətbəxə də apara bilərsiniz. Elə qarşıdan girişdə birinci salondur. Maşallah geniş, işıqlı, gözəl təmir tavanı. Stol stuldur. İki kondisioner var qalacaq. Nə görürsünüz ümumiyyətlə? Mərkəzi istilik sistemidir, bilirsiniz ki, yəni Qurtuluşda. İnşallah alqı-satqı da notarial qaydada olunacaq, çünki qısa bir müddətdə kupça alınacaq, yəni sahibi verib 3 günəmi, 5 günəmi belə yəni götürüləcək. Demək getdik qarşıya, hörmətli izləyicilərimiz. Buranın özəlliyi də nədir əlavə? Sanuzel sanitar qurşaqları ayrıdır və hər ikisi də doludur. Heç bir şeyə ehtiyac yoxdur. Aristonu, unitazı və hamam otağı da yanındakı şolkasına qədər muhidadırı gözəl. Ortalıq otaqdır, bir dənə belə yataq otağı buradadır. Və sonuncu otağımız da bura düşür. Hər otağın da öz pəncərəsi var. Gözəl bölgüdür, hamısı dəhlizdən bölünür. Hörmətli izləyicilərimiz, baxın dediyim kimi bir kondisioner də buradadır. Radiatorları hamısı mərkəzi istilik sistemi ilə istidilir. Sudur, işıqdır, hamısı var. Hörmətli izləyicilərimiz, yenə də üstdə yəni əlavə kvadrat var. Təmir eləyib nəsə istifadə edə bilərsiniz. Girişdə də qəşəng dolabı var. Qiymət 76 min manatdır, dəyərli izləyicilərimiz. Baxın, kvadrata vurun, bölün, görün. Həqiqətən də təmirsiz qiymətindən də aşağı təklif olunur. Sadəcə olaraq təcili satışdır. 76 min manatlandır. Yenə də reallıqda ola bilsin cüzi endirim olsun. Təqribən bir daha təkrar edirəm, 84-85 kvadrat metrdir müqavilə əsasında. Kupçada 3-4 min günəmi yəni götürüləcək. Yəni artıq verilib, sahibi təqdim edib alınacaq. Yəni notarial qaydada da alqı-satqı olunacaq, təbii ki, yəni çıxarış əsasında. Dəyərli izləyicilərimiz, əlavə nə suallarınız olarsa buyurub müraciət edə bilərsiniz. 3 otaq, 6-nın 6-sı, 85 kvadrat, 76 min manat. Baxın, dəyərləndirin, əlavə suallarınız olarsa buyurun müraciət edə bilərsiniz. Sağ olun, sağlıqla qalın.